Vesaz Investisiya Şirkəti adından sizin növbəti həftəlik analitik buraxılışımıza salamlayıram. Eurozonada inflyasiyanın yenidən 2%-in altına düşə biləcəyi proqnozlaşdırıldığı üçün Avrodolara qarşı təzyiqlərin yenidən arta biləcəyi proqnozlaşdırılır. Belə ki, son günlər 1,19 dollar ətrafına korreksiya edilən Avronun qiyməti 1,18 dollar kimi də ucuzlaşa bilər. Bununla yanaşı cümə günü Bakı vaxtında saat 16:30-da Amerikadan açıqlanacaq əmək bazarına dair önəmli fundamental göstəricilər də investorların diqqət mərkəzindədir. İngiltərədə korona infeksiyaların yenidən artması xəbərləri funt dollar məzənnəsinə qarşı təzyiqlər də artıra bilər, çünki bu iqtisadiyyatı qeyri-müəyyənliyin də artmasına təsir edə bilir. Son günlər ucuzlaşaraq artıq 1,39 dollar altına ticarət edilən funtun dollar nisbətən məzənnəsi belə ki 1,37 dollar kimi də ucuzlaşmaqda davam edə bilər. Global trendə uyğun olaraq dollar liraya nisbətən məzənnəsində də eyni tendensiya müşahidə edilir və burada da bahalaşmanın 9 liraya kimi davam edə biləcək ehtimalı edilir. İrana qarşı neft ixracı sanksiyaların ardından qalxa biləcək ehtimalları son günlər Avropanın Brent markalı neftin bir barı qiymətinin bahalaşması dinamikasının zəifləməsinə səbəb olsa da, ümid təhlillər onu göstərir ki, son bahalaşma dalğası 80 dollara kimi davam edə bilər. Hər həftə olduğu kimi çərşənbə günü Bakı vaxtı saat 18:30-da Amerikanın neft ehtiyatlarına bağlı açıqlanacaq önəmli göstəricilər də traderlərin diqqət mərkəzində olacaqdır. Amerika Mərkəzi Bankının siyasətini sərtləşdirəcəyinə dair ehtimalların artması qızılın da ucuzlaşmasına təsir edir. Belə ki, 1766 dolların altında qalan qiyməti 1706 dollar kimi də dəyər itirə biləcək ehtimal edilir. Bugünlük bu qədər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytından istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatmanızı uğurlar arzulayır.